Son zamanlar yerli icra hakimiyyətlərinin fəaliyyəti ciddi tənqid olunur. Nöqsanları ilə gündəmə gələn bəzi icra başçıları işdən çıxarılsa, həbs olunsa belə yenə vəziyyət dəyişmir. Dəfələrlə adları şikayət və tənqid olunanlar siyasında hallanan icra başçılarının fəaliyyətində dönüş yaranmır. Yerli kütləvi informasiya vasitələrində əhalinin ən çox narazı qaldığı icra hakimiyyətləri barədə araşdırma materiallar var. Aydın olur ki, narazılığa səbəb olan rayon icra hakimiyyətlərindən biri də İmişli rayon icra hakimiyyətidir. Fəaliyyətindən hədsiz narazılıq edirən icra başçılarından biri də Elçin Rızayevdir. İmişli əhalisi xüsusilə rayondakı su qıtlığından şikayətçidir. Pambıqçılıqla məşğul olan İmişli fermerləri mediaya çıxaraq əkin sahələrinin susuzluqdan məhv olduğunu dilə gətirirlər. Fermerlər icra başçısına su qıtlığı ilə bağlı dəfələrlə müraciət etsələr də icra başçısı bu məsələnin həllini su idarəsinin üzərinə atmaqla işini bitmiş hesab edir. İmişli əhalisi digər sosial məsələlərdə də başçının qəbuluna düşməkdə çətinlik çəkdiklərindən gileylənirlər. Səsləndirilən iddialarla bağlı qarşı tərəfin də mövqeyi olarsa işıqlandırmağa hazırıq.